1991-ci il 10 iyul tarixində ərsiyə gələn İki Sahil qəzetinin yarandığı gündən 30 il keçir. Hansı məqsəd və məramla ərsiyə gəlmişdirsə, bugün eyni missiyanı uğurla davam etdirir. Qəzet ölkənin çətin və mürəkkəb bir anında ərsiyə gəlib və hər zaman dövlətin və xalqın maraqlarını müdafiə edən mətbu orqan kimi təsdiqini tapıb. Harda dövlətçiliyimizə qarşı qərəz və böhtan səslənibsə, İki Sahil qəzetinin kollektivi öz yazıları ilə buna qarşı sipər olub. Ölkədə ictimai-siyasi vəziyyətin gərgin olduğu və güclü senzuranın mövcud olduğu dövrdə fəaliyyətə başlayan İki Sahil qəzeti ictimai rəyin düzgün formalaşmasına, Azərbaycan xalqının, dövlətçiliyinin maraqlarına və Ulu Öndər Heydər Əliyevin ideyalarının təşəkkül tapmasına xidmət edən bir mövqeyə tutub. Ötən əsrin sonlarında ölkəmizdə baş verən hadisələrin gərgin dövründə sözün qüdrətinə güvənən İki Sahil cəsarətli yazıları, hadisələri dəyərləndirmə bacarığı ilə dövlətçilik maraqlarının qorunması baxımından çox illik təcrübəyə malik qəzetlərlə çiyin-çiyinə addımladı və tarixi bir missiyanı uğurla yerinə yetirdi. O illər Azərbaycanda mətbuat, ümumiyyətlə sahəsində azad mətbuatdan, azad sözdən danışmaq çox çətin idi. Ümumiyyətlə senzuranın tüğyan etdiyi bir dövrə təsadüf eləyirdi. Ümumiyyətlə Sovetlər dövrünün hələ mövcud olduğu bir dövrdü. Müstəqilliyin bərpasının hələ bir neçə ay qalırdı və belə məqamda təbii ki senzuranın tüğyan etdiyi bir dövrdə müstəqil mətbuat orqanı yaratmaq çox çətin idi. Xüsusilə İki Sahil adında belə bir qəzetin yaranması. O vaxt mətbuat komitəsi vardı və çox çətinliklə də olsa bu qəzetin adını qeydiyyatdan keçirə bildik, belə deyək ki, şəhadətnamə əldə elədik və qəzet artıq belə deyək ki, həftəlik nəşr olundu, sonra həftədə bir neçə dəfə nəşr olundu və beləliklə bu günləri İki Sahil qəzeti 30 il ərzində artıq bu günləri gündəlik mətbuat orqanları sırasında üz dəstək xətti ilə seçilən media qurumlarından biridir. Bugün İki Sahil qəzetinin həm də eyni adlı web saytı, həm də internet televiziyası fəaliyyət göstərir və kifayət qədər böyük oxucu kütləsi və tamaşaçı auditoriyası var. İki Sahil TV-də isə hər gün günün ictimai siyasi mövzuları müzakirə edilir. Kiçik bir kollektivlə yola çıxan mətbu orqan bugün 45 nəfər heyətlə çox uğurlu işləri ortaya qoyur. Sıralarını zənginləşdirərək bugün İki Sahil böyük bir ailəyə çevrilib. Əsas məqsədimiz Respublikamızın ictimai siyasi həyatında baş verən mühüm yenilikləri, xəbərləri və hətta tanınmış ictimai siyasi xadimləri dəvət etmək, Respublikamızın son illərdə, son günlərdə gördüyü böyük işləri, qələbələri və müzəffər ordumuzun qələbəsini, bu günlərdə Azərbaycanın son illər ümumiyyətlə Azərbaycanda gedən iqtisadi, siyasi inkişafı televiziyanın ekranlarında canlandırmaq, xalqa çatdırmaqdır. İki Sahil televiziyası 5 ildir fəaliyyət göstərir. Bu 5 ildə demək olar ki, İki Sahil qəzetinin nəzdində yaradılıb və İki Sahil qəzetinin dövlətçilik ənənələrini, ümumiyyətlə İki Sahil qəzetinin qoyduğu ənənələri davam elətdirir. İki Sahil qəzeti bir çox maraqlı layihələr həyata keçirib, bir çox verilişləri var ki, bunlardan mən bizimlə həmsöhbət verilişini, siyasi baxış verilişini misal gətirə bilərəm ki, bu illərlə davam edir. Maddi texniki bazasının formalaşması istiqamətində də əsaslı addımlar atıbdır. Gördüyünüz kimi bu studiyadan əlavə bizim yeni studiyalarımız yaranıbdır. İllərin sınağından daha da təkmilləşən, müxtələşən İki Sahil bugün də dövlətçilik mənafeyi baxımından öz sözünü, mövqeyini qoruyan qəzetdir. Bu mətbu orqan hər zaman jurnalistikanın təməl prinsiplərinə sədaqətlə yanaşır, Azərbaycan reallıqlarının təbliğini yüksək səviyyədə həyata keçirir, cəmiyyətin informasiya tələbatını ödəməklə, insanlara doğru, dəqiq və operativ xəbər çatdırmaqla özünün tarixi missiyasını uğurla davam etdirir. Bir sözlə, ənənəsinə sadiqdir, xalqa, dövlətə və dövlətçiliyə xidmət İki Sahil qəzetinin əsas amalıdır.